Vaşiniyanın tərəfdarları Xankənddə anti-Russiya əhval-ruhiyyəsi yaratmağa çalışırlar. Axaraz xəbər verir ki, bu barədə Praşloya qəzeti məlumat yayıb, bildirilib ki, bu mübarizə mərkəzlərinin yaradılmasında qərb tərəfindən maliyyələşən dairələr xüsusi fəaliyyət nümayiş etdirirlər. Beş il əvvəl bu gündə Ermənistanı Xankəndi ilə birləşdirən ikinci magistral Basarkəçər Ağdərə yolunun rəsmi açılışı idi. Bəs bu gün əlimizdə nə var? Ağrarəs xəbər verir ki, bunun şərəfin var fraksiyası deputatı Tiqran Abramyan deyib. Bu gün Ermənistanın əsas müzakirələrinə baxın. Azərbaycanlılar Ermənistanı Arsaxla birləşdirən yeni marşrut yolunu necə qurublar? Biz Arsaxa necə gedəcəyik? Yol vasitəsi ilə yoxsa dəhliz? Azərbaycanlılar bizim gedəcək yolumuzda keçid məntəqəsi quracaqlar, o bildirib.